Səfərbərlik üzrə hərbi xidmətə çağrılmış vətəndaşların mərhələli şəkildə təxirə salınması prosesinə artıq başlanılıb. Azərbaycan Respublikasının prezidentinin səfərbərlik üzrə hərbi xidmətdən təxirə saldırma haqqında sərəncamının Azərbaycan ordusunda icrası ilə əlaqədar Müdafiə Nazirinin müvafiq əmri imzalanıb. Əmrə əsasən Azərbaycan Respublikasının prezidentinin 28 sentyabr tarixli sərəncamı ilə hərbi xidmətə çağrılan hərbi qulluqçular bu gündən etibarən 2021-ci ilin aprel ayının 15-inədək mərhələli şəkildə səfərbərlikdən hərbi xidmətdən təxirə salınacaq. Hərbi qulluqçular onların yaş həddi nəzərə alınmaqla mərhələli şəkildə və təxirə etmə dövrlərinə uyğun olaraq sərhi sonlanacaq. Ona da qeyd etdim ki, zabit və cizillərin pul təminatı xidmət etdikləri hərbi hissə üçün müəyyən edilmiş artım əmsalı nəzərə alınmaqla təyin olunduqları vəzifələrə uyğun olan vəzifə maaşları, hərbi rütbələrinə görə maaşlar və digər əlavələrdən ibarətdir. Əsgər və çavuşlarda isə eyni qaydada təyin olunmuş vəzifə maaşlarına əlavə olaraq 360 manat məbləğində aylıq müavinət verilir. Müdafiə Nazirliyindən həmçinin bildirildi ki, təxirxi etməklə bağlı iqtisayata mütəmadi olaraq ətraflı məlumat veriləcək.